Hello, herkese salam dostlar. YouTube kanalıma hoş gelmişsiniz. Bugün sizlerle yeni bir video ile karşınızdayım. Bugünkü videomuz Naxçıvanda olan en tatlı marujla yemeye gideceğiz. Bu arada Naxçıvanda demeyin, Naxçıvandan biraz uzaqdadır. Təxmini bir 20-25 dəqiqəlik maşından yoldur. Ben Anyardadır. Getdik, sizə oranı göstereyim. Geldik. Geldik marujna yerine. İndi gedəcəyik. Burada görək. Hardan alırıq? Bu yanlarda sizi. Azan səsi gəlir. Nə şey gəlir. Zakaz verdi, zakaz veren kimi gelir bu arada sadece 5 dakikaya kadar şirin bir kafta da gelir. Şimdi tadına bakalım. Çok tatlıdır. Baya bir tatlıdır. Hakikaten. Bence gelip mütləq burada yiyip tadına bakmalısınız. Ben çok beğendim. Buradan indi sizden başka bir yere gedirik. Bu arada bu yan buranı yani baya bir beğendim. Çok keşek yerdi. Həm marajnası da çok keşekdi. Məncə mütləq bura gəlin. Bənən yardadır bu yer. Yəqin ki, hər halda bilənlər olar. Marajnası aşırı mükəmməldir. Həm də qiyməti də bu arada ucuzdur. Yəni uyğundur. Və dostlar, gəldi indi əlinizə qalasına. Sizə də buradan belə göstərə bilərəm. Bu arada 2100 neçə plaçandan bildiyim qədər ibarətdir. Buranı biz qalxa bilməyəcəyik, çünki gün vurur başımıza. 2000 neçəndə qalxana qədər məncə yolda bir bayılıb gedə bilərik. Ona görə qalxamırıq, amma sizə buradan belə göstərə bilərəm. Bu arada, buranı da belə göstərim. Qarabağ Azərbaycandır 3 noyabr. Naxçıvanın bir neçə gəzməli, görməli yerləri var. Mütləq gələndə burada gəlməyinizi məsləhət görürəm. Burada Haça dağdır. Buranı da sizə belə göstərim. Bunlara bakın neler, şirin inekler. Naxçıvana gelmeyen, görmeyen herkese tövsiye edirim. Bu yerleri gelip görebilirsiniz. Hem yani Naxçıvandan çok uzakta da değiller. Bir təxmini yarım saat 45 dakikalı yollardı.
İndi Uzunaba restoranına geldik. Bu yanlarda böyle göstereyim size. Burada böyle bir yerde şehrinin arasında bir neçə dəqiqə, bir təxmini buranın da 20 dəqiqə falan fərq vardı. İndicə də sizə içərini göstərim. Clap. Ben belə göstərim. Mənzərə olaraq çox keşif bir yerdə oturmuşam şu an. Yeməklərini çox bəyəndim. Yeməklərini deyəndə mən burada kırtışqı firdəmiş gibi bir şey yemirəm. Amma oranı da çox bəyəndim. Buranı da belə sizə göstərim. Məncə çox sərin bir yerdir, çox keşif bir yerdir. Böyle bakabilirsiniz. Bu yanlarda sarım da sər. Yerlənmək üçün belli şeylər vardı. Kaşelyalar, sürüşkənlər. Bura axşam vaxtı gəlmək daha yaxşıdır. Həm baxın, mənzərəsi də çox qəşəngdir. Bu arada bu yanlarda nişan, toy, xına da eləyənlər olur. Böyle bakın. Size kardeşimi da göstereyim. Bu yanlarda da böyle kupeler var. Bu yanlarda da oturabilirsiniz. Sonra size harasını gösterebilirim. Bu yanlara gelebilir. Mən çox bəyəndim. Tez-tez gəlmək olar. Hətta axşamlar məncə 100% bura çay içməyə gələ bilərsiniz. Bir əl salla. Burdan maalesef gitmək məcburiyyətindəyik. İndi də sizi başqa bir yerə apıracağım. İzləmədə qalın. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palm. Geldi, çatdıq indi bata. Bura bayağı bir soyuqdu, çox sərindi. Buradan adətən su doldurmaq üçün gəlirlər. Çünki bu yanların suyu təmiz olur, çox qəşəng olur. Dağlar da buradan çox qəşəng görünür. Biz de gedek biraz sizinle su dolduraq oradan, təmiz suyumuzdan. Buradan bulaqdan sularımızı doldurduq. Buradan da belə baxa bilərsiniz. Çox sərin bir sudur.
Ellerim şu an donur. Bayağı su doldururum. Ellerim bumbuzlu. Bu arada deyilene göre bu sudan adam yüzüne vuranda pişikleri falan da gedirmiş. Yüzünde olan böyle pis nöfteleri falan. Yani eşitliğime göre ideymiş. Buranı da size tavsiye edeyim gelmemizi. Bence mutlak gelin. Ve dostlar, bugünkü videomuzun sonuna geldi. Umarım videonu beğenirsiniz. Kanalıma abone olmayı, videomu beğenmeyi, bir de yorum yazmayı unutmayın. Hamınızı soklu soklu öpürüm.